Oğlum Ceyhun Hüseynovun təhvis olunmasına 20 gün qalmışdı. Hərbi xidməti bitirib evə gələcəkdi. Bu sözləri Global Info Azı açıqlamasında Naxçıvanda günlük yaşayış məntəqəsi istiqamətində itkin düşən və bugün nəşi tapılan hərbçimizin atası Tofiq Hüseynov qeyd edib. O, oğlunun ali təhsilli olduğunu deyib. Ceyhun 16 noyabr 1999-cu ildə Bakı şəhərində anadan olmuşdu. Özümüz əslən Ordubad rayonundanıq. Oğlum o qədər savadlı idi ki, orta məktəbi qızıl medalla başa vurmuşdu. ADA Universitetində təhsil aldıqdan sonra Təl-Əvivdə magistratura təhsilini bitirdi. Hərbiyə də könüllü olaraq getdi. Tofiq Hüseynov qardaşının da şəhid olduğunu bildirib. Ceyhun adını daşıdığı əmisi Hüseynov Ceyhun Tahir oğlu 1994-cü ildə Talış kəndi uğrunda döyüşərkən şəhid olub. Oğlum dəfələrlə beynəlxalq müsabiqələrdə qızıl, gümüş medallar əldə edib. Hətta zamanında Ceyhunla bağlı AzTV, ATV telekanalı da veriliş hazırlamışdı. O görüntülər indi də bizdədir. Çox təəssüf edirəm. Qeyd edək ki, iyunun 9-unda naməlum şəraitdə itkin düşmüş Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Hüseynov Ceyhun Tofiq oğlunun nəşi bugün səhər saatlarında tapılıb. Onun Ordubad rayonunda dəfn olunacağı bildirilib. Allah rəhmət eləsin.